məsələlə bu gün Bakı şəhərisi hakimiyyətə dəvət olunmuşsunuz. 25 may mitinginizlə bağlı. Mitingin cavabı nə oldu? Bakı şəhərisi hakimiyyətindən hansı qərar verildi? Fərid bəy, deməli məlumat üçün deyim ki, 29 aprel 2019-cu il tarixində Azərbaycan Xalq Hərəkatı 25 may 2019-cu il tarixlə bağlı, daha doğrusu 25 may 2019-cu il tarixdə mitinq keçirməklə bağlı qərar qəbul edib və həmin o qərar əsasında da 29 aprel tarixində Baş Şəhər İcra Hakimiyyətinə Azərbaycan Xalq Hərəkatının 3 üzvü mən, Bəxtiyar bəy Tuncay və Vali İbadov rəsmi müraciətlə rəsmi ərziyinə müraciət edibdir. Həmin o mitinqlə bağlı etdiyimiz müraciət əsasında bu gün mən Baş Şəhər İcra Hakimiyyətinə dəvət edildim. Bizə Baş Şəhər İcra Hakimiyyətinin Başı Meriyasının siyasi qərarı təqdim olundu və bildirildi ki, sizin miting müraciətiniz məqsədə uyğun bilinmir və miting keçirməsi məqsədə uyğun deyil. Biz də cavabımızı aldıq. Hazırda hüquqi formada Baş Şəhər İcra Hakimiyyətini məhkəməyə verməyə hazırlaşırıq və mübarizəmizi hüquqi müstəvidə aparmağı indiki zamanda üstün bilirik.